Parlamentin ilk iclasının vaxtı açıqlandı. Qanunvericiliyə əsasən Mərkəzi Seçki Komissiyasının səsvermə günündən ən gecə 20 gün keçənədək seçkilərin nəticələrini yoxlamalı və yekun vurmalıdır. Seçkilərin ümumi yekunları haqqında protokol tərtib edildikdən sonra Konstitusiya Məhkəməsinə təqdim olunacaq. Konstitusiya Məhkəməsi göstərilən sənədləri aldıqdan sonra 10 gün müddətində müvafiq mütəxəssisləri cəlb etməklə həmin sənədləri yoxlayır. Yoxlama prosesi tələb etsə, Konstitusiya Məhkəməsi öz qərarı ilə bu müddəti artıra bilər. Dairə seçki komissiyalarının protokolları tələblərə cavab verdikdə Konstitusiya Məhkəməsi seçkilərin yekunlarını təsdiq edir. Milli Məclisin ilk iclası həmin gündən başlayaraq bir həftədən gec olmayaraq çağırılır. Parlamentin ilk iclasının martın 2-sində həftənin ilk iş günündə keçiriləcəyi gözlənilir. Prosesin nəticəsindən asılı olaraq vaxt dəyişə də bilər. Mərkəzi Seçki Komissiyasının ötən gün keçirilən iclasında 29 saylı və 79 saylı seçki dairələrinin bəzi məntəqələrində seçkilərin nəticəsi etibarsız hesab edilib. 29 saylı dairənin 6 məntəqəsi, 79 saylı dairənin isə 5 məntəqəsi ləğv edilib. Məlumdur ki, Mərkəzi Seçki Komissiyasının ilkin nəticələrinə əsasən 29 saylı dairədə lider namizəd Nigar Arpadaraya, 79 saylı dairədən lider namizəd isə Razi Nurullayevdir. Qeyd edək ki, hazırda 29 saylı dairədə lider namizəd olan Nigar Arpadarayanın 4337 səsi var. Ona ən yaxın rəqib namizəd olan Bəxtiyar Hacıyevin səsi 1113-dür. 79 saylı dairədə lider namizəd olan Razi Nurullayevin hazırda 2398 səsi var və ən yaxın rəqibi olan Murad Fərzəliyevin isə 2209 səsə malikdir. 79 saylı dairədə lider namizəd olan Razi Nurullayevin hazırda 2398 səsi var və ən yaxın rəqibi olan Murad Fərzəliyevin səsi isə 2209-dur. Mərkəzi Seçki Komissiyasının bugün keçirilən iclasında 30 saylı Suraxanı 1-ci seçki dairəsindən qeydə alınan namizəd Samirə Rəfullayevanın şikayətinə baxılıb. Mərkəzi Seçki Komissiyasının üzvü İlham Məmmədov seçki məntəqələrinin bəzilərində qanun pozuntularını təsdiq edən video görüntülərinin olduğunu bildirib. Araşdırma zamanı namizədin mübahisələndirdiyi bəzi seçki məntəqələri istisna olmaqla, digər seçki məntəqələrində iddia edilən qanun pozuntuları təsdiqini tapmayıb. 12, 14, 16 və 18 saylı seçki məntəqələrində qanun pozuntuları aşkarlandığından bu məntəqələrdə səsvermənin nəticəsinin etibarsız sayılması qənaətinə gəlinib. İlham Məmmədov sosial şəbəkələrdə yayılan video görüntülərin araşdırıldığını da qeyd edib. Görüntülərdə mənfi hallarla yanaşıb məntəqə seçki komissiyalarının müsbət fəaliyyətini də müşahidə etdiklərini bildirib. Bugün Afət Telman qızının İmamverdi İsmayılovla bağlı sərt açıqlaması diqqətdən yayınmayıb. Belə ki, 125 saylı Zəngilan Qubadlı seçki dairəsindən deputatlığa namizəd Afət Telman qızı həmin seçki dairəsindən deputat seçilmiş İmamverdi İsmayılov haqqında 25 ildən artıq deputat olmasını, seçicilərinin onu sevməməsini, inanmamasını, seçiciləri ilə maraqlanmaması, parlamentdə səsinin eşidilməməsi kimi fikirlər bildirib. Afət Telman qızı İmamverdi İsmayılovun dövlətçilik üçündə fəaliyyətinin olmamasını, əksinə 54 min seçicinin narazı saldığını, sadəcə bizneslə məşğul olduğunu da qeyd edib. O, İmamverdi İsmayılovu Yeni Azərbaycan Partiyasının bəzi deputatları Vahid Əhmədov, Qənirə Paşayeva, Zahid Oruc, Fəzail Mustafa ilə müqayisə edib. Zəngilan Qubadlı cəmatına da belə deputat arzulayıb. Bəzən mənim gəmilərdə aşbaz işləməmi qabardırlar. Yazırlar ki, güya indiki səviyyəyə həyat yoldaşımın sayəsində gəlib çatmışam. Bu fikirləri Mübariz Mənsimov qonağı ilə birlikdə olduğu şəklə maraqlı açıqlamasını da bildirib. Heç vaxt aşbaz işləməyindən utanmadığını, halallıqla qazanıb haram yemədiyini və bunu həmişə hər yerdə açıq dediyini bildirib. Palmari kimi böyük şirkətin sahibi olmağına isə nə həyat yoldaşı, nə də qaynatası səbəb deyil. Mübariz Mənsimov özünün və xanımının ailəsini sadə fəhlə ailəsi olduğunu, qazandığı hər şeyi Palmali ailəsi və dostları ilə birlikdə qazandığını vurğulayıb. Eyni zamanda Mənsimov düşmanlarına da sərt mesaj ötürüb. Dənizlərdə min əziyyətə qatlaşıb, fırtınalara sinə gələrək uğurlar əldə etmişik. Millətin cibinə girmədik, uğurluq etmədik və
vətənimin, xalqımın sərvətini talayıb özümüzə var dövlət yığmadıq. Dövlət sizə kürsü verdi, siz isə onu atanızın malı kimi istifadə etdiniz. Gec yox, tez bir zamanda bunun hesabını verəcəksiniz. Çox az qalıb, məni FETÖ-cü kimi adlandırıb, belə şərəfsizliklərlə şərləyənlər öz gününüzü düşünün. Xalq hər şeyi görür və hər şeyin fərqindədir.